Yəni birbaşa dələduzluqla məşğuldur Muğamma. Birbaşa dələduzluq oğurluqla məşğuldur. Keçmiş hərbiçi Hafiz Mansurov Muğam bankdan dollarla götürdüyü kreditin kompensasiyasını ala bilmədiyini iddia edir. Dəfələrlə bankın baş ofisinə müraciət etsə də heç bir müsbət qərar verilmədiyinə, ona rəsmi cavabın göndərilmədiyini qeyd edir. Şikayətçi ona çatmalı olan kompensasiyanın qeyd şərtsiz verilməsini tələb edərək vətəndaşların bank tərəfindən incidilməməsini istəyir. Problem maliyyə problemidir ki, belə ki, əsasən bu bağlıdır. Muğam Bank açıq səhmdar cəmiyyətlə bağlıdır. Bu təkcə mənim problemim deyil, bu aydın məsələdir. Sosial şəbəkələrdən baxırsan ki, bu Muğam Bank əhali pis günə qoyub. Yəni, kreditlə bağlı. Kredit verib, sonra vətəndaşlar krediti ödəyib. Özlərindən orada boş yazırlar vətəndaşlara, özlərindən orada nə haqqa çıxardırlar anlamaq olmur. Yəni, birbaşa dələduzluqla məşğuldur. Birbaşa dələduzluq oğurluqla məşğuldur. Buna baxmayaraq bayaqları sizə təqdim etdi. İndi arxa efirdə siz göstərəsiniz o sənədləri. Deməli, krediti bağlamasına baxmayaraq vətəndaş. Krediti bağlamasına baxmayaraq. Prezident fərman verir. Azərbaycan Respublikasının büdcəsindən kompensasiya ayırır. Problemli kreditlərin həlli məsələsindən bağlı olaraq. Azərbaycan Respublikasından büdcədən ayrılan pul Azərbaycan Respublikasının nəzarəti yanında hesablama palatası tərəfindən hesablanır hər bir şəxsə nə qədər məbləğ düşür. Həmin məbləğ yazılır, o bilinir də kimə nə qədərdir, onu sosial deməli, hesablama palatasının bazasına girib orada götürmək də olur. Götürmüş orada 2810 manat yazıb, 12 manat yazıb. O pulu bunlar vermirlər. Hansı ki, ondan qabaq bağlanan kreditə. Azərbaycan Respublikası Prezidentinin güzəşli kreditlərlə bağlı verdiyi fərmanlar qabaq bağlanan kreditə bunlar ayrılan pulu vermirlər. Səbəb nə göstərirlər? Biz sizə o vaxt xoş davranmışıq. Sevgilə davranmışıq. 20%-ni verin, 25%-ni verin. Həqiqətən, gülünüz. Bir aburcasına gülüncə bir dəyişər. Heç bir qanun tətbiq eləmirlər, heç də demirlər, heç bir əsas yox. Biz sizlə o vaxt sevgi ilə, yəni, rəhimli davrandıq. Sadəcə o tələb odur ki, vətəndaşları incitməsinlər. Bu, sosial şəbəkədən istifadə etməkdə, ümumiyyətlə, sizə müsahibə verməkdə əsas məqsəd odur ki, vətəndaşları incitməsinlər, aldatmasınlar, belə hallara tədbir görsünlər, diqqətlə yanaşsınlar, insanların haqqını tapdalamasınlar. Bu, hökumətin xalqa verdiyi puldur, xalqın öz puludur. Dələduzluq eləyib, oğurluq eləməsinlər, zaten onlar qazanırlar, bunlar məcburdurlar oğurluq etməyə. Kanal 13 olaraq video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.